Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərində yerləşir mənzilimiz. Dupleks mənzildən ibarətdir. 3 mərtəbəli yeni tikilmiş binanın 3-cü mərtəbəsində yerləşir. Bura mənzilimizin qonaq otağı, buradan eyvana da çıxışı var. 119 nömrəli binanın qarşısından hərəkət edir. Sultan Şadlıq evinin yanında yerləşir və Heydər Parkına da yaxın bir ərazidir. Giriş hissəsi, giriş qapısını görürük. Qranit olan hissələr istipoldan ibarətdir. Ümumi sahəsi 110 kvadratdan ibarətdir. Burada yerləşir yataq otağı. Tavanda əl işlərini görürük. Çox əla zövqlə təmir olunmuş bir mənzildən ibarətdir. Sanitar qovşaqlar ayrı-ayrılıqdadır gördüyümüz kimi. Aksesuarlar da quraşdırılıb. Dərhal alıb köçüb yaşaya bilərsiniz. Burada mətbəx yerləşir. İstipoldur. Bütün qranit olan hissələr. Burada da artıq əşyalar yığmaq üçün belə bir yer də var. Qiymət çox əla qiymətdən ibarətdir. 110 kvadrat. 4 otaq kimi də istifadə edə bilərsiniz. İkinci mərtəbədə də 2 yataq otağı kimi istifadə edə bilərsiniz. Genişdir. Burada gördüyünüz kimi genişdir. Burada mebel dəsti qoya bilərsiniz. Burada da həmçinin tam şəkildə izolyasiya olunub. Küləyə qarşı, istiyə qarşı. Qiymət 85 min manatdan ibarətdir. Real alıcılara endirim nəzərdə tutulub. Linkdə nömrə qoyulacaq. Həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdiyi üçün sizə bildirişlər gəlsin. Yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bugünə bu qədər. Sağ olun.